Salam əziz abituriyentlər. Bugünkü dərsimizdə elastik qüvvəsi, Hooke qanunu, sürtünmə qüvvəsi, mail müstəvi üzərində sürtünmə qüvvəsi, cismin çəkisi anlayışı. Bunlar haqqında məlumat verəcəyik. Birinci elastik qüvvəsindən başlayaq. Yenə də təkrar diqqətinizə çatdırıram ki, buradakı məlumatımız qısa təkrar üçün, yəni sadəcə şagirdlərin belə deyək, təkrar eləməsi üçün, əsas düsturları yadda saxlamaq üçün, əsas düsturları təkrar yada salmaq üçün olan videolarımızdır. Başlayaq elastik qüvvəsindən. Birinci biz deformasiya haqqında məlumat verək. Deformasiya nədir? Deformasiyanın növləri hansılardır? Xarici qüvvənin təsirindən cismin forma və ya ölçülərinin dəyişməsinə deformasiya deyilir. Xarici qüvvənin təsiri ilə cismin forma və ya ölçülərinin dəyişməsinə deformasiya deyilir. Deformasiyanın iki növü var. Bir elastiki deformasiya, iki plastiki deformasiya və ya qeyri-elastiki deformasiya. Elastiki deformasiya nədir? Cismin xarici qüvvənin təsiri kəsildikdən sonra cismin öz forma və ya ölçülərini tamamilə bərpa etməsinə elastiki deformasiya deyilir. Əgər cisim forma və ya ölçülərini tamamilə bərpa edə bilmirsə, belə deformasiyaya plastiki deformasiya deyilir. İndi biz məsələn tutaq ki, elastiki yay götürək. Həmin elastiki yaydan ya M kütləli cismi asaq, ya da ki, hər hansısa bir elastiki yayın üzərinə M kütləli cismi qoyaq. Burada deformasiyamız, burada uzanma deformasiyası, burada isə sıxılma deformasiyası yaranacaq. İndi biz yaya cismi asdıq, yay uzandı. Cismi götürən kimi yay başlayacaq əvvəlki vəziyyətinə qaytarmağa. Yəni deformasiya zamanı biz xarici qüvvənin təsirini kəsdikdən sonra cisim öz əvvəlki vəziyyətinə öz başına qayıdır. Demək ki, bu yay arasında müəyyən bir qüvvə yaranır ki, molekullar arası qüvvə yaranır ki, o yayı əvvəlki vəziyyətinə qaytarmağa çalışır. Deformasiya zamanı yaranan və deformasiyanın əksinə yönələn qüvvəyə elastik qüvvəsi deyilir. Deformasiyanın ölçüsünü biz işarə eləyəcəyik X hərfi ilə və ya delta L hərfi ilə və delta L'imiz L minus L0 ifadəsini alarıq. Əgər bizim delta L'imiz böyükdür 0-dırsa deyəcəyik uzanma deformasiyası. Əgər delta L'imiz kiçikdir 0-dırsa buna deyəcəyik biz sıxılma deformasiyası. Deformasiya mütləq uzanma deyə bilərik. Deformasiyanın vahidi, ölçüsünün vahidi 1 metr olur. Deformasiya zamanı yaranan elastik qüvvəsi, deformasiyanı Hooke deyir ki, Hooke qanununa əsaslanaraq deyir ki, deformasiya zamanı yaranan elastik qüvvəsi deformasiyanın ölçüsü düz mütənasib olub, deformasiyanın əksinə yönəlir. Və elastik qüvvəsi üçün Hooke qanunu bu şəkildə verir. F elastiklik bərabərdir mənfi K vurulsun X. Bu olacaq bizdən ötürü Hooke qanunu. Qarşıdan yazırıq Hooke qanunu. Və bu Hooke qanununa əsaslanaraq biz qrafik çəkəsi olsaq, bizim F-imizin X-dən asıllıq qrafiki bu şəkildə olacaq. Qrafikimiz mənfi olduğu üçün ikinci, üçüncü rübdən keçən qrafik olacaq. Bu düstur və bu qrafik olacaq Hooke qanunu. Yəni bizdən Hooke qanunu soruşası olsa, biz həm bu qrafik olaraq bu qrafiki çəkməliyik və düstur olaraq mənfi KX-i yazmalıyıq. İndi ki, gəldik ki, qayıtdıq ki, biz elastik qüvvəsinin moduluna. Elastik qüvvəsinin modulu həmişə K vurulsun X-dir. Və düsturumuza əsasən biz görürük ki, elastik qüvvəsinin deformasiyanın ölçüsündən asıllıq qrafiki olacaq bizdən ötürü düz mütənasiblik. Və buradakı alfa bucağının tangensi, alfamız həmişə K-ya bərabər olacaq. Yəni bucaq nə qədər böyük olarsa, sərtlik əmsalı bir o qədər böyük olacaq. Eləcə də bizim elastik qüvvəmiz sərtlik əmsalı ilə də düz mütənasib asılıdır. Əgər burada biz X-i deformasiyanın ölçüsünü sabit saxlasaq. Buradakı K mütənasiblik əmsalı olub, kənardan yazıram. F bölünsün X düsturu ilə hesablanır və sərtlik əmsalımızın vahidi
1 Newton bölünsün metrdir. Əsas vahidlərlə ifadəsi isə 1 kiloqram bölünsün saniyə kvadratına bərabərdir. Bu olacaq sərtlik əmsalı. İndi bizim sərtlik əmsalımız, burada onu qeyd eləyək. Sərtlik əmsalımız F bölünsün X düsturu ilə hesablansa da, sərtlik əmsalı F-dən də, X-dən də asılı deyil. Sərtlik əmsalının qrafikini çəkəcək, sabit asıllıq. Belə, sərtlik əmsalı nədən asılıdır? Sərtlik əmsalı üçün belə bir düsturumuz var. Üzr istəyirəm. Y vurulsun S bölünsün L0 düsturu ilə hesablanır. Və biz bu düsturu əgər naqilin, cismin enkəsinin, yayın enkəsinin sahəsi dairə olarsa, S-in yerinə pi r kvadratda yaza bilərik. Pi r kvadratı Y bölünsün L0 düsturu ilə hesablanacaq. Bu artıq bizdən ötürü sərtlik əmsalının asılı olduğu kəmiyyətlərdir. Bu düsturun çıxarılışı bərk cisimlər və mayyələrin xassələrini keçəndə orada qeyd olunur. Əvvəlcə buradakı kəmiyyətlərimizi yazaq. Buradakı Y Young moduludur. Young modulu. S enkəsiyin sahəsidir. Enkəsiyin sahəsi. L0 isə başlanğıc uzunluqdur. Yəni, cismin başlanğıc uzunluğu nə qədər böyük olarsa, onun sərtliyi bir o qədər kiçik olar. Başlanğıc uzunluğu nə qədər kiçik olarsa, sərtlik böyük olar. Və yaxud da cismin qalınlığı nə qədər böyük olarsa, sərtlik əmsalı bir o qədər böyük olar. Deməli, biz buradan qrafiklərimizi çəkək. Deməli, sərtlik əmsalının verilmiş kəmiyyətlərdən asıllıq qrafiklərini çəkək. Ondan sonra keçək digər məsələlərimiz. Sərtlik əmsalının L0-dan asıllığı, S-dən asıllığı, R-dən asıllığı. Deməli, bizim sərtlik əmsalımız L0 ilə asılıdır, tərs mütənasib. Bizim sərtlik əmsalımız S-dən asılıdır, düz mütənasib. Bizim sərtlik əmsalımız asılıdır R-ilə, radiusdan, diametrlə kvadratik düz. Vəssalam. Bu da bizim sərtlik əmsalımızın qrafikləri. Yəni, radiusdan da, diametrlə də kvadratik düz asılıdır. Belə, deməli, şagirdlər, əgər biz yaydan hər hansısa bir M kütləli cisim asmışıqsa, həmin yayda yaranan elastiklik qüvvəsi Kx həmişə cismin çəkisinə bərabərdir. Bax, bu düsturu yaddan çıxarmayaq. Məsələn, tutaq ki, yaydan M kütləli cisim asmışıq, yay bərkidilmə sistemi ilə birlikdə, dayaqla birlikdə atəzdən yuxarı hərəkət etdirilir. Onda biz rahatlıqla Kx-imizi M vurulsun J plus A-ya bərabər götürə bilərik. Əgər sükunət vəziyyətində və yaxud da bərabər sürətlə hərəkətdən danışırsa, onda biz Kx-imizi rahatlıqla mg olaraq yaza bilərik. Bax, bu elastik qüvvəsinin tapılma üsullarından biridir. Məsələn, tutaq ki, desə ki, bizə hər hansısa sərtliyi olan cismin yayın üzərinə sərtliyi, məsələn, tutaq ki, K bərabərdir 2 Newton bölünsün metr olan yayın üzərinə 2 kiloqram kütləli cisim qoyulur. Elastik qüvvəsini tapın. F elastiklik bərabərdir da Kx hesablamaya ehtiyac yox. Birbaşa mg yazaram. 2 vurulsun 10 eləyər 20 Newton. Və buradan yayın nə qədər sıxıldığında təyin etmək olar. Sonra bu oldu bizdən ötürü elastik qüvvəsi. Elastik qüvvəsinin nədən asılı olduqları. İndi keçirik biz sürtünmə qüvvəsinə. Bir cismin digər cisim üzərində hərəkət zamanı yaranan və hərəkətin əksinə yönələn qüvvəyə sürtünmə qüvvəsi deyilir. Sürtünmə qüvvəsinin 3 dənə növü var. 1. Sürüşmə sürtünmə qüvvəsi. Sürüşmə sürtünmə qüvvəsi. 2. Sükunət sürtünmə qüvvəsi. Və nəhayət üçüncü diyirlənmə sürtünmə qüvvəsi. Diyirlənmə
sürtünmə qüvvəsi. Birinci biz başlayaq sürüşmə sürtünmə qüvvəsindən. Görək sürüşmə sürtünmə qüvvəsi nədir, nəyə deyilir? Bir cismin digər cisim üzərində hərəkəti zamanı yaranan və hərəkətin əks yönlənən qüvvəyə sürüşmə sürtünmə qüvvəsi deyilir. Sürüşmə sürtünmə qüvvəsi şagirdlər təzyiq qüvvəsi ilə düz mütənasib asılıdır və F bərabərdir mü vurulsun F təzyiq düsturu ilə hesablanır. Bu bizdən ötürü sürüşmə sürtünmə qüvvəsinin düsturu. F təzyiq nədir? Səthə perpendikulyar yönələn qüvvəyə təzyiq qüvvəsi deyilir. Təzyiq qüvvəsi həmişə səthə perpendikulyardır və cismin çəkisinə bərabərdir. Buradakı, yəni qrafik olaraq çəkək, F sürtünməmizin F təzyiqdən asılılıq qrafiki olacaq bizdən ötürü düz mütənasiblik. Yenə də buradakı alfa bucağının tangensi olacaq sürtünmə əmsalı. Yəni bu bucaqlar fərqli verilərsə sürtünmə əmsalımız da fərqli olacaq. Və davam edirik. Bizim sürtünmə qüvvəmizin müdən asılılığı da düz mütənasiblikdir. Əgər F təzyiqimiz sabit olarsa. İndi üfüqi səthdən hər hansısa bir M kütləli cisim qoymuşuqsa, o zaman bizim təzyiq qüvvəmiz mg'yə bərabərdir. Onda buradan aydın olur ki, bizim sürtünmə qüvvəmiz nəyə bərabər ola bilər? Mü mg'yə bərabər ola bilər. Həm də təzyiq qüvvəsi mg olduğu kimi dayağın da cismə təsir göstərdiyi qüvvəyə dayağın reaksiya qüvvəsi deyilir. Yəni mən o düsturu mü vurulsun n şəklində yaza bilərəm. Bax, bu bizdən ötürü sürüşmə sürtünmə qüvvəsinin düsturlarıdır. Və yadda saxlamaq lazımdır ki, sürüşmə sürtünmə qüvvəsi reaksiya qüvvəsi ilə də düz mütənasib asılıdır. Buradakı mü sürtünmə mütənasiblik əmsalı olub sürtünmə əmsalı adlanır və F sürtünmə bölünsün F təzyiq düsturu ilə hesablanır. Yəni təzyiq qüvvəsinin sürtünmə qüvvəsindən nə qədər böyük olduğunu bildirən kəmiyyətdir. Adsız kəmiyyətdir. Yəni vahidi yoxdur. Və yadda saxlamaq lazımdır ki, sürtünmə əmsalı həmişə 0 ilə 1-in arasında qiymət alır. 1-dən böyük qiymət ala bilməz, 0-dan da kiçik qiymət ala bilməz. İndi bizim bəzi hallarda bəzi şəkillərimiz var, məsələ şəkillərimiz var ki, orada təzyiq qüvvələrinin düsturu var. O təzyiq qüvvələrinin düsturunu qeyd edək, sürtünmə qüvvəsinin düsturunu deyim, ondan sonra keçək sükunət sürtünmə qüvvəsi. Sükunət sürtünmə qüvvəsi rahat, çətin deyil. Deməli, birinci şəklimiz bu cür olacaq. Məsələn, tutaq ki, M kütləli cismimiz var və F qüvvəsi ilə hərəkət edir. Və sürtünmə qüvvəsi əgər cisim hər hansı bir istiqamətdə hərəkət edirsə, sürtünmə qüvvəsi həmişə hərəkətin əksinə yönəlir. Bax ki, burada da yönələcək cisim sürtünmə qüvvəsi bu şəkildə. Hər hansı bir V sürətindən hərəkət edir. Burada bizim təzyiq qüvvəmiz yalnız nəyə bərabərdir? Mg'yə bərabərdir. O zaman biz bu şəkil üçün, yəni birinci şəklimiz üçün sürtünmə qüvvəsinin düsturunu mü vurulsun mg şəklində yazacağıq. Bu bir. Gəlirik ikinci şəklimizə. İkinci şəkildə cismə təsir edən qüvvəmiz bu şəkildə təsir eləyir. F qüvvəsi cisim hər hansı bir istiqamətdə hərəkət eləyir. Sürtünmə qüvvəsi də yönəlir hərəkətin əksinə. Bu şəkildə təzyiq qüvvəsi artıq mg yox, mg üstə gəlsin F olur. O zaman bizim sürüşmə sürtünmə qüvvəmizin düsturu olur. Mü vurulsun, mg üstə gəlsin F. Yəni təzyiq qüvvəsi nədirsə onu biz vururuq müyə. İndi gəlirik növbəti üçüncü halımıza. Üçüncü hal necə yazacağıq? Üçüncü halda cisim bu şəkildə qüvvə tətbiq olunub və cisim müəyyən istiqamətdə hərəkət eləyir. Sürtünmə qüvvəsi də təsir eləyir hərəkətin əksinə. Bu zaman bizim təzyiq qüvvəmiz artıq mg yox, mg çıx F olacaq.
onda bizim sürüşmə sürtünmə qüvvəmizin düsturu olacaq. M vurulsun, mc çıxılsın, F. Və nəhayət gəlirik dördüncü halımıza. Dördüncü halımızda nə olacaq? 4 və 5-ci hallara. Dördüncü halımızda tutaq ki, M kütləli cismimizi müəyyən F qüvvəsi bucaq altında itələyir. O zaman bizim o F qüvvəmiz parçalanır 2 dənə toplanan Fx və Fy. Fx cismin çəkisində dəyişiklik yaratmır, amma Fy çəkidə dəyişiklik yaradır. O zaman biz təzyiq qüvvəsinin düsturunu nə yazmalıyıq? Mg üstəgəl Fy yazmalıyıq. Mən bilirəm ki, qüvvənin Y üzərindəki proyeksiyası F sinus alfaya bərabərdir. O zaman bizim dördüncü halımızda sürüşmə sürtünmə qüvvəmiz M vurulsun, mg üstəgəlinsin, F sinus alfa düsturu ilə hesablanacaq. Və nəhayət gəlirəm 5-ci halımıza. 5-ci halda isə həmən cismimizi F qüvvəsi bucaq altında darta bilər. Burada itələyirdi, burada dartacaq. Yenə də Fx cisim irəliləmə aparmağa çalışır. Fy bu dəfə cismin çəkisini azaltmağa çalışır. Bu zaman təzyiq qüvvəmiz artıq olur mg çıx Fy. Yəni mən bunu mg çıx F sinus alfa yaza bilərəm. Buradan da sürüşmə sürtünmə qüvvəsinin düsturunu tapa bilərəm. F sürüşmə sürtünmə qüvvəsi bərabərdir. M vurulsun, mg çıxılsın, F sinus alfa. Bax, bu 5 dənə hal var ki, əslində bunlar məsələdir. Hər bir məsələyə uyğun düsturları yazırıq ki, şagirdlərimiz həmən düsturlardan birbaşa istifadə edərək məsələmizi həll edə bilsin. Bizim sürtünmə qüvvəmizin, bax, burada düsturunu yazdıq. Şagirdlər burada qeyd edirəm, dairəyə alıram. Həmən düstura əsasən biz qrafik olaraq qeyd eləsək, bizim sürtünmə əmsalımız F təzyiqdən və F sürtünmə qüvvəsindən asılı deyil. Yəni, asıllığımız sabit asıllıq. Amma bizə belə bir qrafik verərsə, burada çəkirəm, məsələn, F sürtünmənin F təzyiqdən. Burada da bir dənə qrafik çəkirəm, F sürtünmənin F təzyiqdən. Məsələn, burada 3 dənə qrafik verir. Bir qrafiki, 2 qrafiki, 3 qrafiki. Burada qeyd elədik ki, bizim mühümüz nədir? Tangens alfadır. Ona görə də biz bucaqlara baxacağıq. Birin bucağı böyük olduğuna görə mən yazacağım. M1 böyükdür, M2 o da böyükdür, M3. Burada isə bizə bir dənə qrafik verir və bir dənə qrafikin üzərində nöqtələr yazır. 1 nöqtəsi, 2 nöqtəsi və 3 nöqtəsi. Baxıram, burada üçünün də bucağı eynidir. Onda bizim M1 bərabər olur M2-yə, o da bərabər olur M3-ə. Bu müqayisəni də demiş oldum ki, yaddan çıxmasın. Belə, sürüşmə sürtünmə qüvvəsi ilə bağlı ifadələrimiz bu şəkildə düşəcək. Bundan kənarda bizə ifadə düşməz. İndi gələk biz sükunət sürtünmə qüvvəsinə. Sükunət sürtünmə qüvvəsi nədir? Nə deyilir? İkinci yazıram, sükunət sürtünmə. Sürtünmə qüvvəsi. Deməli, şagirdlər, adından da bəlli olduğu kimi, demək ki, sükunət sürtünmə qüvvəsi sükunətdə olan cismə təsir göstərəcək. Sükunətdə olan cismi hərəkətə gətirən zaman yaranan və hərəkətin əksinə yönələn qüvvəyə sükunət sürtünmə qüvvəsi deyilir. Sükunət sürtünmə qüvvəsi üçün əsas ifadələrimizdən biri budur ki, sükunət sürtünmə qüvvəsi dartı qüvvəsi ilə düz mütənasib olub dartı qüvvəsinə bərabərdir. Yəni, bizdən sükunət sürtünmə qüvvəsini istəyərsə, biz hər bir hal üçün nə axtaracağıq? Dartı qüvvəsi axtaracağıq. Çünki bizim sükunət sürtünmə qüvvəmiz dartı qüvvəsinə nədir? Bərabərdir. Belə. İndi biz onu qrafiki olaraq yazsaq, sükunət sürtünmə qüvvəsinin dartı qüvvəsindən asıllıq qrafiki. Əvvəlcə qrafikimiz düz mütənasib gələcək.
Sonra isə qrafikimiz olacaq sabit asılı. Artıq buradakı qiymət bizdən ötürü olacaq F sürüşmə. Yəni sürüşmə sürtünmə qüvvəsi dartı qüvvəsindən nədir? Böyükdür. Demək ki, cisim hərəkətə gələnə qədər ona sükunət sürtünmə qüvvəsi təsir eləyir. Hərəkətə gəldikdən sonra artıq sürüşmə sürtünmə qüvvəsi təsir eləyir və gördüyümüz kimi sürüşmə sürtünmə qüvvəsi dartı qüvvəsindən asılı deyil. Asıllıq deyərkən burada mü üçün də bir qeyd eləyək. Müyümüz sürtünmə əmsalımız yadda saxlayaq ki, yalnız asılıdır toxunan səthlərin kələkötürlüyündən, yəni nahamarlıq dərəcəsindən, bir də asılıdır toxunan səthlərin molekuların bir-birinin cazibəsindən, yəni materialın növündən. İndi sükunət sürtünmə qüvvəmiz həmişə dartı qüvvəsinə bərabər oldu. İndi məsələn tutaq ki, deyəcək ki, bizə cisimə 10 Newton dartı qüvvəsi təsir edir və cisim sükunət halını qoruyub saxlayır. Demək ki, sükunət sürtünmə qüvvəsi elə 10 Newtondur. Bizim şəkillərimizdə əgər belə bir hallar qeyd edirəm bura, əgər cisimi hər hansısa bir qüvvəmiz üfüqi səthdə bu şəkildə dartırsa, o zaman bizim sükunət sürtünmə qüvvəmiz elə F dartının özüdür. Əgər cisimə qüvvə bucaq altında təsir edib dartırsa, o zaman cismi dartıb aparan F-in x ox üzərindəki proyeksiyasıdır. Yəni, bizim F-x'imiz nəyə bərabər idi? F kosinus alfa. Onda bizim sükunətimiz cismi dartıb aparan F-x olduğuna görə F-x-ə bərabərdir. Yəni, bu şəkil üçün artıq biz nə edəcəyik? Sükunət sürtünmə qüvvəsini F kosinus alfa olaraq qeyd edəcəyik. Və nəhayət üçüncü şəkillərdən birində belə ola bilər. İtələyə bilər bucaq altında cismi. Məsələn, bu şəkildə itələyə bilər. F qüvvəsinin indi yenə də cismi dartıb aparan, itələyib aparan Fx-dir. Əgər cisim sükunətdədirsə, o zaman sükunət sürtünmə qüvvəsi yenə də Fx-ə bərabərdir. O isə bizdən ötürü F kosinus alfadır. Belə. Bu oldu bizdən ötürü sükunət sürtünmə qüvvəsi. Və sükunət sürtünmə qüvvəsi həmişə dartı qüvvəsinə bərabərdir. Və cisim hərəkətə gələnə qədər cisimə təsir göstərir. Hərəkətə gəldikdən sonra artıq cisimə təsir göstərən sürüşmə sürtünmə qüvvəsidir. Sürüşmə sürtünmə qüvvəsindən nə dartı qüvvəsindən, nə də itələyici qüvvədən asılı deyil. Mail müstəvi başlıq olaraq qeyd eləmişdik ora. Mail müstəvi diyirlənmə sürtünmə qüvvəsi ilə bağlı deyək ki, cisimi diyirləyərkən yaranan qüvvəyə diyirlənmə sürtünmə qüvvəsi deyilir və o həmişə sürüşmə sürtünmə qüvvəsindən kiçikdir. Məsələn, bir cisimi sürüyərək aparmaqdansa diyirləyərək aparmaq daha məqsədə uyğundur, çünki sürtünmə qüvvəsi daha az təsir göstərəcək. Belə. İndi gələk biz mail müstəviyə. Buradan yazıram, mail müstəvi. Mail müstəvi üzərində, mail müstəvi nədir? Birincisi qeyd edək. Üfüqlə müəyyən bucaq əmələ gətirən müstəviyə mailli müstəvi deyilir. Bu da bizim mail müstəvimiz. Buradakı da bizim mail müstəvimizin bucağı. İndi gələk, burada M kütləli cismimiz var. Bu M kütləli cismə ağırlıq qüvvəsi təsir eləyir, F ağırlıq. Ağırlıq qüvvəsinin perpendikulyar toplananı təsir eləyir. F perpendikulyar, həm də buna F təzyiq deyə bilərik. Bir də ağırlıq qüvvəsinin paralel toplananı var ki, cismi aşağı doğru dartmağa çalışır. Yadda saxlayaq. Mail müstəvi üzərində ağırlıq qüvvəsi elə həmişə mg'dir. Amma ağırlıq qüvvəsinin perpendikulyar toplananı, yəni təzyiq qüvvəsi olacaq mg kosinus alfa. Ağırlıq qüvvəsinin paralel toplananı isə olacaq bizdən ötürü mg sinus alfa. Yəni, mail müstəvi üzərində cismi həmişə aşağı dartan mg sinus alfa var və cismi səthdən qopmağa qoymayan F təzyiqimiz var ki, o da mg kosinus alfadır. İndi mail müstəvi üzərində sürüşmə sürtünmə qüvvəsindən danışıramsa, o mü vurulsun F təzyiqdir. Yəni, mail müstəvi üzərində sürüşmə sürtünmə qüvvəsi olacaq mü mg yazaq. Sənədlər olsun. Sürüşmə sürtünmə qüvvəmiz olacaq mü mg kosinus alfa. Mail müstəvi üzərində sükunət sürtünmə qüvvəsi isə dartıya bərabərdir. Dartımız F paraleldir. O isə bizdən ötürü mg sinus alfadır.
Bu da mail müstəvi üzərində cismə təsir edən sükunət və sürüşmə qüvvələrinin düsturu. Əgər mail müstəvi üzərində cisim sürtünməsiz hərəkət edirsə, o cismin aldığı təcilimiz MA-dır. O isə mg sinus alfadır. Sürtünməsiz haldan gedir söhbət. Sürtünməsiz halda A-mız J sinus alfadır. Mail müstəvi üzərində həmişə. Sürtünməsiz. Belə. İndi gələk sürtünmə nəzərə alınarsa. Sürtünmə nəzərə alınarsa, onda bizim 3 dənə şərtimiz var. Birinci şərtimiz, əgər cismi aşağı doğru dartan mg sinus alfa, yuxarı doğru bu cismə təsir göstərən mg kosinus alfa, yəni F sürtünmədən böyük olarsa, cisim təcillə düşər. Cisim təcillə düşər. Gəlin oradan təcili təyin edək. Hər tərəfdən, daha doğrusu tangens alfanı təyin edək. Hər tərəfi mg kosinus alfaya bölsək belə bir ifadə alarıq. Tangens alfa bərabər, daha doğrusu tangens alfa böyükdür mu f. Demək ki, tangensimiz müdən böyüksə cisim neyniyər? Təcillə düşər. Hansı təcillə düşəcək? MA bərabərdir mg sinus alfa çıxılsın mu mg kosinus alfadan tapılan təcillə. Yəni A bərabərdir J sinus alfa çıxılsın mu J kosinus alfa. Bu birinci şərtimiz. Gəlirik ikinci şərtimizə. İkinci şərtimizdə nə deyəcək bizə? Əgər mg sinus alfamız mu mg kosinus alfaya bərabər olarsa, yəni bizim tangens alfamız mu'ya bərabər olarsa, deyəcək ki, cisim bərabər sürətlə düşər. Və nəhayət üçüncüsü, əgər mg sinus alfa, yəni cismi aşağı doğru çəkən qüvvəmiz mu mg kosinus alfadan kiçik olarsa, yəni bu o deməkdir ki, bizim tangens alfamız mu'dən kiçik olarsa, deyəcək ki, cisim sükunətdə olar. Belə, bu da mail müstəvi üzərində sükunət sürtünmə qüvvəsi, sürüşmə sürtünmə qüvvəsinin verdiyi hallar. Kanalımıza abunə olmağı unutmayın. Paylaşın, bəyənin və yenə də təkrar deyirəm, şərh bölməsində hansı mövzunu görmək istəyirsinizsə, o mövzunun adını yazmağı da unutmayın. Diqqətinizə görə təşəkkür edirəm.